Salam dostlar, hər birinizi yeni bir videoda xoş gördük. Bu dəfəki videomuz AutoCAD proqramını yeni öyrənməyə başlayanlar üçün çəkəcəyimiz sadə cizgi nümunələri olacaq. 2 ədəd cizginin çəkilmə qaydasını göstərəcəm sizlərə və bu dərsdə əsas olaraq sirkl alətindən və sirklın aşağı hissəsində yerləşən 1-2 seçimdən istifadə edəcəyik. Həmçinin Modify menüsünde olan bəzi alətlərin də istifadə qaydasını bir daha görəcəyik. İlk cizgimiz bu cizgidir. Cizgimizdə ümumiyyətlə, hər zaman cizgiləri çəkərkən dediyim əsas söz ondan ibarətdir ki, cizgini çəkməyə başlamamışdan öncə hansı nöqtədən başlayacaqsa o nöqtəni düzgün təyin etməliyik. Əgər biz cizginin başlanğıc nöqtəsini düzgün təyin eləməsək, o zaman cizgini çəkərkən daha çox çətinliklə qarşılaşacağıq. Buna görə də başlanğıc nöqtəsinin düzgün təyin olması çox əhəmiyyətlidir. Bu cizgidə başlanğıc nöqtəsi kimi bu nöqtədən də başlaya bilərik, bu nöqtədən də bizdə burada onsuz da çox seçim yoxdur. Buradan başlayaq. Gördüyünüz kimi radiusu 25-ə və diametri 30-a bərabər olan sirkl var. Həmçinin bu dəstə sizlərə çalışacağım ki, bir şeyi çəkmək üçün istifadə edə biləcəyimiz iki əgər üsul varsa, hər ikisini göstərim. İlk öncə radiusu 25-ə bərabər olan sirkli çəkək. Bunun üçün gəlib buradan center radius seçimini edirik və ekranımızda radiusu 25-ə bərabər olan sirkl çəkirik. Daha sonra isə diametri 30-a bərabər olan və eyni mərkəzdə yerləşən başqa bir sirkl var. Bu sirklin ölçüsü bizdə burada diametrlə verilib. Diametrlə verilən ölçünü çəkməyin iki yolu var. Bunlardan birincisi yenə də center radiusa daxil olub onu seçməkdir. Başqa bir üsul seçim üçün enter düyməsini tıklamaqdır. Enter düyməsini tıklamaqla biz sonuncu yerinə yetirdiyimiz əməliyyatı təkrar eləmiş oluruq. Mərkəzə gəlib sirkli açırıq və burada bizə diametr verildiyi üçün D enter eləyib diametri keçid eləməliyik. Ya aşağıdan gəlib diametr seçimini edə bilərik, ya da ki klaviaturamızda D enter eləyirik, hansı ki bu daha qısa yoldur və yaxşı üsuldur. D enter eləyib diametri seçiminə keçirik və buraya 30 yazıb bu sirkli çəkə bilirik. Başqa bir üsulu isə gəlib buradan center diametri seçməkdir. Bu seçim daha çox vaxt aparan bir seçimdir. Yəni, ən yaxşı üsul ilə center radius seçib deenter eləməkdir. Amma əlbəttə ki, burada seçim sizin özünüzdən asılıdır. Burada artıq deenter eləmək ehtiyac yoxdur. Çünki biz birbaşa olaraq diametri seçimini eləmişik. 30 yazıb, diametri 30-a bərabər olan sirkl çəkirik. Daha sonra isə buranı yaratmalıyıq. Buranı yaratmağın da iki üsulu var. Biz gəlib bu mərkəzdə, burada verilmiş radius 35-ə və diametri 40-a bərabər olan sirkları çəkib move aləti ilə 100 sağa apara bilərik və yaxud da line alətini seçib gəlib bu mərkəzdən sağa doğru 100-ə bərabər olan bir line çəkə bilərik və bu line çəkəndən sonra gəlib bu nöqtədə radiusu 35-ə və diametri 40-a bərabər olan sirkli yarada bilərik. Bundan sonra isə line-i seçib silməyimiz lazımdır. Bir qədər AutoCAD əgər yeni istifadə eləməyə başlamışsınızsa, bu üsul sizin üçün daha yaxşıdır. Amma artıq müəyyən qədər artıq istifadəni təkmilləşdirmişsinizsə, o zaman ilk işlədiyim üsul, yəni eyni mərkəzdə çəkib move aləti ilə sağa doğru 100 daşımaq daha qısadır, daha tez başa gələn bir prosesdir. Daha sonra isə burada radiusu 110-a və radiusu 40-a bərabər olan sirkllar var. Bu sirkllardan bu hissələrin hər ikisini əslində tantan radiusla yaratmalıyıq, amma bu hissədəki hissəni tantanla yaratsaq da buranı filletlə də yarada bilərik. Ona görə də filletlə yaradacaqıq buranı. Gəlib sirkılın alt seçim hissəsindən tantan radius seçimini edirik. Tantan radius toxunan deməkdir. Yəni ki, bu sirkıllara toxunaraq keçən radiusu 110-a bərabər olan bir başqa sirkıl çəkməliyik. Amma toxunma nöqtələrini seçərkən diqqətli olmalıyıq. Əgər biz toxunma nöqtələrini gəlib sirkılın bu hissələrinə versək və 110 yazsaq, o zaman bizə toxunma nöqtəsini bu şəkildə verəcək. Yəni sirkılımız yuxarı doğru olacaq. Bu isə şəkilimizə baxarkən görürük ki, doğru deyil. Ona görə də burada toxunma nöqtələrinə baxarkən görürük ki, bu sirkıl gəlib bu radiusu 25-ə bərabər olan sirkılın təxminən bu nöqtələrinə toxunur. Həmçinin radiusu 35-ə bərabər olan sirkılın bu hissəsinə toxunaraq keçir. Ona görə də toxunma nöqtələrini dəqiq vermək olmasa da istiqamətini düzgün seçərək veririk. Yəni bu nöqtə və bu nöqtə deyirik və buraya 110 yazırıq. Daha sonra isə trim alətini seçib buranı kəsib cizgimizdən çıxardırıq. Buranı da tantan ilə yarada bilərik, amma bunu yaratmağın başqa bir üsulu modifiedə olan fillet üsulu ilə yaratmaqdır. Filleti seçəndən sonra gəlib burada radiusa daxil oluruq və radiusu 40-a bərabər olan bir sirkl deyirik və bu sirkılla bu sirkılı birləşdirən radiusu 40-a bərabər olan filletli bir sirkl çəkirik, toxunan çəkirik. Bunun üstün cəhəti odur ki, burada artıq trim eləməyə ehtiyac olmur. Yəni biz filleti seçib radiusu daxil edirik və hansı sirkılları bir-birinə birləşdirəcəksə oranı seçib birləşməni yerinə yetiririk. Daha sonra trimi seçib buraları kəsək və cizgimizdən çıxaraq və gördüyünüz kimi artıq cizgimiz tam şəkildə hazırdır. Join eləyib bütün hissələri birləşdirək.
Bu bizim ilk çizgimiz oldu. İndi isə keçək ikinci çizgimizə. İlk dediklərimi artıq ikinci çizgimizdə təkrar eləməyəcəm. Ona görə də ikinci çizgimizi sürətli şəkildə çəkəcəm. Siz də mənimlə bir yerdə çəkərək tətbiq edə bilərsiniz. Gəlib burada radiusu 30-a və diametri 40-a bərabər olan 2 ədəd sirkl çəkirik. İlk öncə radiusu 30-a bərabər olan sirkl çəkdim. Daha sonra isə diametri 40-a bərabər olan sirkl çəkirəm. Gördüyünüz kimi burada 90 ara bucağı bu hissədəki 90 dərəcəyə bərabər olan 2 ədəd line gedib. Bu deməkdir ki, bu hissədə 45 dərəcədir, bu hissədə 45 dərəcədir. Line alətini seçib gəlib bu mərkəzdən 45 dərəcə bucaq altında bir xətt çəkirəm. Bu xəttin uzunluğu nə qədər olsun? Təxminən uzunluğun elə də əhəmiyyəti yoxdur əslində. Bir daha təkrar edirəm prosesi. Şrifti ingilis şriftdə keçirdib. Kiçikdir işarəsi qoymalıyıq burada. Kiçikdir işarəsi qoyduq 45 və bu şəkildə uzadırıq. Nə qədər uzanmasının elə də əhəmiyyəti yoxdur. Əsas olan odur ki, burada gördüyünüz kimi radiusu 70-ə bərabər olan bir sirkl var. Bu mərkəzdə radiusu 70-ə bərabər olan bir sirkl çəkirəm və mənə bu toxunma nöqtəsi lazımdır. Bu toxunma nöqtəsində gəlib radiusu 25-ə və diametri 30-a bərabər olan bir sirkl çəkirəm. Diametri 30-a bərabər olan sirkli burada verib və artıq bu line-ı seçib buradan silə bilərəm. Həmçinin bu sirkli da silə bilərəm, artıq ehtiyacım yoxdur. Burada gördüyünüz kimi radiusu 25-ə bərabər olan tantanlı və yaxud da filletli bir hissə var. Filleti seçib radiusa daxil oluruq və radius kimi 25 daxil edirik və bu nöqtələri bir-birinə birləşdiririk. Eyni şeyi sağa da kopyalamalıyıq. Buna görə bu iki hissəni seçib mirror aləti ilə bu mərkəzdən bunu sağa doğru kopyala deyirik. Və daha sonra yenə də filleti seçib, burada gözümün 30-a bərabər olan fillet var, radiusa daxil olub radiusu təzələyirik və deyirik ki, bu iki nöqtəni birləşdirən radius 30-a bərabər olan bir toxudan çək. Trim alətini seçib bu cizginin içə baxan hissələrini çıxıb cizgidən çıxarırıq və son olaraq yenə də join aləti ilə bu bütün cizgiləri, xətləri bir-birinə birləşdiririk. Gördüyünüz kimi dostlar, bu dərsimizdə 2 ədəd sadə cizgi nümunəsinin çəkilmə qaydası ilə tanış olduq. Əgər siz AutoCAD-ı yeni öyrənməyə başlamışsınızsa, çəkəcəyim və kanalda olan digər çəkdiyim cizgi nümunələrinə baxaraq mənim elədiklərimi təkrar olaraq eləyin. Əgər hər hansı bir sualınız olarsa və yaxud da çətinlik olarsa, aşağıda yerləşdirdiyim Telegram hesabından və yaxud da mənim şəxsi hesablarımdan mənə yazaraq kömək ala bilərsiniz. Ümid edirəm ki, bu video sizlərə faydalı oldu. Növbəti dərslərimizdə görüşənədək.